Ya Allah. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huve hayru nasirin ve mu'in. Es-sadisu rubbe ve hiye litteglil ve laha sadril kelam ve tehtessu bi ismi nekiretin mevsufetin alel esah. İndi bir dəqiqə məndən diqqətim məndə olsun. Altıncı hərf-i cərrilərdən altıncısı rubbədir. Hərf-i cərrilərdən altıncısı rubbədir. Digər hərf-i cərrilər kəlmənin harasında istəyirsən gələ bilərlər. Ortasında, axırında, nə bilim, cümlənin ortasında da gələ bilər, axırında da gələ bilər, nə bilim, əvvəlində də gələ bilər. Amma rubbə bu digər hərf-i cərrilərdən fərqlənir. Fərqi nədir? Digər hərf-i cərrilərdən fərqi budur ki, rubbə yalnız kəlamın əvvəlində gələr, cümlənin əvvəlində. Başa düşdü? Yəni cümlənin ortasında gəlməz. Yalnız cümlənin əvvəlində gələr. Cümlənin kəlmənin başına, cümlənin əvvəlindəki kəlmənin başına daxil olar. Bir bu. İkincisi ismi nəkirəyə daxil olar. Nəkirə məsələn kişi. Bir isim iki cür nəkirə varımızdır, mərifə varımızdır. Nəkirə ismi odur ki, yəni ki, məlum olmayan. Mərifə budur ki, məlum olan. Məsələn, Zeyd mərifədir. Bilirsən ki, Zeyd bu adamdan söhbət gedir. Amma rəcul deyəndə kişi, deyəndə nə çox kişi. Buna deyirlər nəkirə. Nəkirə-i məvsufənin başına gələr. Yəni, sifətlənmiş, bir dənə sifətlə sifətlənmiş nəkirə ismin başına gələr. Və nəkirə ismə neyniyər? Cər verər. Rubbə, digər hərf-i cərrilərdən fərqi nə oldu? Digər hərf-i cərrilərdən fərqi bu oldu ki, sədri kəlam olar. Yəni, kəlamın, cümlənin əvvəlində gələr. Cümlənin başında gələr, lap əvvəlində gələr. Və littəqlil, azlığa dəlalət eləyər. Məsələn, deyirsən ki, nə az kişi var ki, kəramətlidir. Yəni, və yaxud da, kəramətli kişi çox az gördüm. Bax, kişi nəkirədir, kəramət onun sifətidir. Düzdür, kəramətlə sifətlənib. Rubbədə hərf-i cərridir, bu mənadakı azlıq. Yəni, çox azdır kəramətli kişi. Başa düşdün? Və yaxud da, çox az kəramətli kişi gördüm. Rubbəni görəndə bilginən ki, az mənasında gələcək. Və rubbə həmişə nə olar? Kəlmənin əvvəlində gələr. İndi baxaq. Əs-sadisu rubbə. Hərf-i cərrilərdən altıncısı rubbədir. Və hiyə littəqlil. Həmin o rubbə azlıq üçündür. Littəqlil qəlil sözündəndir. Yəni az mənasında. Azlıq üçündür. Və ləha. Ləhanın hası qayıdır rubbəyə. Və ləha. Və onun üçün, yəni rubbə üçün sədril kəlam. Yəni kəlmənin sədridir, başıdır. Yəni yalnız kəlmənin, cümlənin başında gələr, əvvəlində gələr. Və təxtəssu, bax, və təxtəssu və xüsuslanar bi ismi nəkirətin mevsufətin. İsmi nəkirəyi mevsufəyə. Bax, ismi nəkirəyi mevsufəyə. Yəni, yalnız və yalnız, indi hələlik belə deyirik ya, yalnız və yalnız rubbə ismi nəkirəyi mevsufənin başına gələr. Yəni, bir dənə nəkirə isim ki, sifətlənib, bir sifətlə sifətlənib, onun başına gələr. İndi bax, deyir, ələl əsəh. Tapdığın yeri? Tapdım. Ələl əsəh. Səhih qovla görə, səhih qovla əsasən. Əgər bu ələl əsəh deyirsə, danışdıq axı, rubbə ismi nəkirəyi mevsufənin başına gələr. Sədril kəlamdır və təqlil üçün işlənirlər, yəni azlıq üçün işlənirlər. Nə? Ələl əsəh. Səhih qovla görə. İndi bu o deməkdir ki, səhih qovlu ona görə gətirib ki, səhih qovlu sözünü. Yəni, başqa cür də deyən var.
Başqa cür yəni. Başqa cür məsələn mərifiyə daxil olsun. Başa düşdün? Biz ismi nəkirədən söhbət edirik axı. İndi deyəcək, özü ardıcı deyəcək. Bu Muğnidə çox gözəl açıqlanıb. İndi izah yeri deyil bura. Ona görə mən onun dərinliyinə gedib beyni qarışdırmaq istəmirəm. Ələl əsəh deməkdən məqsədi budur ki, yəni hardasa sən rübbəni görsün, mərifənin başına daxil olub, yəni çaşmayasan. Deyəsən ki, nə oldu? Bəs deyirdiniz ki, yalnız ismi nəkirənin, nəkirə-i mevsufənin başına daxil olar. Bəs burada mərifəyə də daxil olub axı. Deyir, ələl əsəh, yəni səhih budur ki, yəni qayda budur ki, səhih qol, üstün qol budur ki, rübbə yalnız nəkirə isim ki, bir dənə sifətlə sifətlənib, onun başına daxil olar. Aydın? Aydın. Nəhvu. Bir dənə də cümləni oxuyuram, tərcümə edirəm, ibarəti, diqqətlə qulaq as. Əs-sadisu, rübbə. Hurufun təcurrul ismə fəqət, o hərflər ki, fəqət yalnız ismə cər verərlər, onlardan altıncısı rübbədir. Və hiyə, və həmin o rübbə li-təqlil, azlıq mənasındadır. Azlıq üçündür. Və laha sədril kəlam, və onun üçündür. Yəni rübbə üçündür. Kəlamın əvvəlində gəlmək. Yalnız rübbə kəlamın əvvəlində gələr. Aydın? Və təxtəssu və rübbə xüsuslanar. Təxtəssunun zəmiri qaydı rübbəyə. Təxtəssu, yəni onun içində bir dənə huvə var. Təxtəssunun içində bir dənə huvə var. Qaydır hara? Rübbəyə. Təxtəssu, yəni xüsuslanar rübbə nəyə? Bi ismi nəkirətin mevsufətin. Nəkirə ismə ki, bir dənə sifətlə sifətlənib. Aydın? Ələl əsəh, səhih qola əsasən. Ələl əsəh, yəni səhih qola əsasən. Nəhvu, rübbə rəculin kərimin ləgituhu. Nə azdır kəramətli kişi ki, ləgituhu, mən onu mülaqat eləmişəm, yəni görüşmüşəm. Yəni çox az kəramətli kişi ilə görüşmüşəm. Yəni kəramətli kişi çox azdır. Yaxşı insan necə ki bizdə deyirlər, ha, yaxşı insan azdır. Nə azdır yaxşı insan? Elə bizim dildəki kimi də eyni ilə. Bax, insan özü ismi nəkirədir. İnsan çoxdur da, nə çox. Məsələn, adla demirsən. Demirsən ki, Həsən, Cəfər, Qəfər, Səfər. Deyirsən insan. İnsan ismi nəkirədir. İnsan deyəndə ümumi insanlar nəzərdə tutulur. Ümumi insanlar. İndi sən onu sifətləndirirsən. Yaxşı sifəti ilə. Hə? Yaxşı insan. Yaxşı insanın əvvəlinə gələr rübbə. Nə azdır yaxşı insan və yaxud da gördüyüm yaxşı insan. Ləqituhu və yaxud da mülaqat elədiyim, görüşdüyüm yaxşı insan nə azdır? Yəni, çox az yaxşı insandan görüşmüşəm. Yəni, belə tərcümə eləyə bilərsən bunu. Hə, bax, indi burada bir dənə diqqətlə bax günah. Bunu başa düşdün? Rübbə rəculin kərimin ləqituhu. Rübbə hərfi cər, rəculin məcrur, rübbə rəculin oldu car məcrur, təqdirdə bir dənə ləqituhu var. Yəni elə bir belə deyirsən, ləqitu rübbə rəculin kərimin. Başa düşdün? Elə bir ki, car məcrur öz mütəlləqindən qabağa düşüb. Təqdirdə bir də ləqitu var. Demək, kərimin sifətdir rəculinə. Əgər desən ki, kərimin niyə görə məcrur olub? Deyərsən ki, çünki rəculinin sifətidir. Kərimin rəculinin sifətidir. Mevsufun, yəni sifətlənmiş ismin erabı nə olursa, sifətin də erabı o olur. Aydın? Ləqituhu, yəni feildir və faildir. Həmin feil fail, rübbə rəculin mütəlləqdir ləqituha. Amma həmin ləqituhuya yox, elə bir təqdirdə bir dənə ləqitu tutursan. Aydındır?
Və qəd tədxulu əla muzmərin mubhəmin. Deyir, qahən, bəzi hallarda, bax, diqqət olsun, bəzi hallarda rubbə daxil olar bir dənə mübhəm, yəni aşkar olmayan zəmirə. Zəmir həmişə aşkardır. Bu nə cümlədir? İndi bax, məsələn, zəmir həmişə aşkardır, yəni nə demək? Məsələn, sən huvə deyəndə, hiyə deyəndə və yaxud da məsələn, zəmirlə bir söz deyəndə, kimisə nəzərdə tutub deyirsən də, yəni zəmirin qayıdan bir dənə yeri var. Düzdür? Bu, onu deyir ki, zəmirin qayıdan yeri yoxdur. Mubhəm, yəni zəmirə daxil olub, amma zəmirin qayıdan yeri yoxdur. Sonda nə cür olacaq? İndi məsələ ondandır da onu deyir. Deyir, və qəd tədxulu əla muzmərin mubhəmin, bəzi hallarda daxil olar gizlin bir dənə zəmirə mübəyyənin binəkrətin mənsubətin. Həmin o gizli zəmirə ki, bax, diqqətlə qulaq asa, bu qarma-qarışıqdır bunlar. Çox qarma-qarışıqdır. Həmin o gizli zəmirə ki, mübəyyənin aşkar olar həmin o gizli zəmir binəkrətin mənsubətin. Bax, binəkrətin mənsubətin. Bir dənə mənsub, nəsblənmiş nəkirə isimlə açıqlanar. İndi misalında bunu gözəl aydın eləyəcəm. İndi sən mənə bir dənə de görüm, bu binəkrətin var ha, binəkrətin var ha sözü. Deyir, mübəyyənun binəkrətin mənsubətin. Hə? Binəkrətin sözü var ha. Binəkrətin carı məcrurdur. Bəli. Ba orada nə mənasındadır? Tərcüməz necə edir binəkrətin? Deyir ki, aşkar olar həmin zəmir, mübhəm zəmir aşkar olar binəkrətin mənsubətin. Nəsblənmiş bir dənə nəkirə ilə. Nəkirənin köməyi ilə. Kömək mənasını bildirdi. İstihanət. İstihanə mənası. Bəli. Məsələn, kətəbtu bil qələm. Binəkrətin mənsubətin. Həmin o mənsub, nəsblənmiş nəkirənin köməyi ilə nə olar? Həmin mübhəm zəmir aşkar olar. Yəni, zəmirin qayıdan yeri məlum olar. Deyir ki, bəzən tədxulu ələl muzmər, muzmərin mübhəmin, bəzən rubbə daxil olar gizlin bir zəmirə, mübhəm bir zəmirə, yəni o zəmir ki, mübhəm bir zəmir deyəndə yadında qalsın. O zəmir ki, onun qaydacaq yeri məlumdur. Hara qayıdır? Deyir, bəs bu mübhəm zəmiri nə aşkar eləyər? Mübəyyənun, həmin o mübhəm zəmir aşkardır. Nəyin vasitəsilə? Binəkrətin mənsubətin. Bir dənə nəsblənmiş nəkirə ismin vasitəsilə, köməyi ilə. Bilinər ki, o zəmir hara qayıdır. Məsələn, nəhvu rubbəhu rəculən. Rubbəhu rəculən. Bax, indi burada yazıram, onu başa salıram. Rubbəhu. Aydın. Deyirsən ki, nə azdır o? Nə azdır o? Bu zəmir mübhəm oldu. Qaydacaq yeri yoxdur. Nəyin üstündə qayıdır? Bu hu hara qayıdır? Deyirsən ki, bu hu mübhəm hudur. Yəni, bu zəmir mübhəm zəmirdir. Qaydacaq yeri məlumdur. Deyirsən, bəs nə cür biz bilək ki, bu indi zəmir kimdən bəhs olunur burada? Deyirsən, bax ondan sonra bir dənə nəkirə isim olmalıdır, nəsbli. Əgər nəkirə isim varsa nəsbli bundan sonra, bilginən ki, hu ona qayıdır, aşkar edir o. Məsələn, rubbəhu rəculən. Demək, bu kişi sözlə qayıdırmış. Bu nəkiri rəculən. Rəculən. Deyirsən ki, rubbəhu rəculən. Bu hunu aşkar elir nə? Rəculən. Söhbət kişidən gedirmiş. Bu elə bir ki, rəculən bir dənə ismi nəkirədir, mənsubə.
Buna deyərlər təmyiz. İndi o təmyiz nə deməkdir? Təmyizi inşallah hidayədə zətdə keçəcək. Təmyiz nə deməkdir? Aydındır. Rubbəhu rəculən. Nə azdır o? Yəni o ki, kişi. Nə azdır kişi? Yəni rəculən gəlir bu hunu açıqlayır. Başa düşdün? Bu hunun mübhəmliyini mübəyyən eləyir. Başa düşdün? Deyirsən ki, bax, diqqətlə qulaq as. Və qəd tədxulu ələl muzmər mubhəmin. Bir dənə mübhəm zəmirə daxil olar. Mübhəm zəmirə. Yəni mübhəm zəmir o deməkdir ki, bunun qayıdan yeri məlum deyil. Və mübəyyənun. Və bu, həmin mübhəm zəmir, mübəyyənun, aşkar olar. Binəkirətin mənsubətin. Bir dənə nəkirə nəsblənmiş, nəkirə ismin vasitəsilə. Aydındır? Yəni bu huluğunu, kimliyini açıqlayan nə oldu? Bir dənə nəkirə isim ki, mənsubdur. Yəni bu səni çaşdırmasın. Yəni bu hulun, yəni mübhəmliyi səni çaşdırmasın. Deyərsən ki, bu hulun mübhəmliyini mübəyyən eləyən nədir, aşkar eləyən nədir? Bir dənə ismi nəkirədir. Ondan sonra gələn ismi nəkirəyi mənsubə nəsblənmiş. Qaydan da bu cür nədir? Bəli, bu və qəd, qahən, bəzən. Bəzən yəni daxil olur. Aydındır. Bu demədir ki, bax, rubbədə deyilməyib ki, bütün hərflərdə, biz bu vaxta qədər keçdiyimiz hərflərdə demişik ki, diqqətin məndə olsun, bütün hərflərin, məsələn, keçəndə demişik ki, məsələn, deyək ki, belə deyək də, əl-xamisu lam. 5-ci hərf ki, cər verər ismə cər verər nədir? Lam hərfidir. Və laha məanin. Onun üçün mənalar var. Məsələn, belə demişdir, və laha məanin. Və bunda və laha məanin demədi. Bunun mənası, yəni rubbədə və laha məanin demədi. Demək, rubbənin elə bir dənə mənası var. Rubbənin bir dənə mənası var. Rubbənin bir dənə mənası nədir? Lit-təqlil, azlıq üçün. Bu gətirdiyi şeylər var, ha. Bunlar yəni deyir ki, ola bilər belə bir şeylə rastlaşasan. Yəni rastlaşarsansa, bu səni çaşdırmasın. Başa düşdün? Deyir ki, rubbənin bir dənə, bəli, rubbənin bir dənə mənası nədir? Və hiyə lit-təqlil. Və hiyə lit-təqlil. Və laha sədril kəlam və təxtəsu bi ismi nəkirətin mevsufətin ələl-əsə. Və sonra gəldi, dedi ki, və qəd tədxulu ələ muzmərin mubhəmin. Və qahən də daxil olar bir dənə mübhəm zəmirə, yəni o zəmirə ki, onun qaydacaq yeri məlum deyil. Mübəyyənun, həmin o mübhəm zəmir aşkar olar, binəkirətin mənsubətin. Bir dənə nəsblənmiş, nəkirə ismin vasitəsilə. Nəhvu rubbəhu rəculən. Rubbəhu rəculən. Və qəd. Ardına bax. Başa düşdün ora qədər? Və qəd. Təstə'milu lit-təkthir və qahən də işlənər tustə'məlu, belə deyil, tustə'məlu, işlədilər və qahən işlədilər rubbə və qahən işlədilər rubbə ya təstə'milu, ya işlənər rubbə, belə təstə'milu da deyə bilərsən, tustə'milu da deyə bilərsən, məsul tutsun, yəni işlədilər, məlum tutsun deyəsən təstə'milu. Yəni işləyər rubbə qahəndə bu cür istifadə olar. Lit təksir, çoxluq üçün. Və çox az zaman rubbə bəzən də gələr, təksir üçün işlənər. Azlıq üçün işlənir daxı. Bu bunun mənası deyil, ha. Deyir, bəzən ola bilər ki, sən görəsən ki, rubbə çox mənasında gəlib. Başa düşdün? Məsələn, nəhvu rubbə talil Qur'ani vəl-Qur'anu yəl'ənhu. Rubbə tali. Burada məhəlli şahid nədir? Rubbə tali. Rubbə talil Qur'ani vəl-Qur'anu yəl'ənhu. Yəni, nə çoxdur Qur'an tilavət eləyən, Qur'an oxuyan ki, vəl-Qur'anu yəl'ənhu. Qur'an onun özünə lənət oxuyur. Nə çoxdur Qur'an oxuyan, məsələn, nə cür? Kimə Qur'an lənət oxuyar?
Məsələn, Quranda oxuyursan ki, Allah təbarək və Teala buyurur ki, ya eyyuhəllezina amenu la təxtəb ba'dukum li ba'din. Ey mənə iman gətirən insanlar, bir-birinizin qeybətini eləməyin. Bu bunu oxuyur burada, amma orada qeybət eləyir. Həmin ayə həmin o insana lənət oxuyur. Və yaxud da məsələn Quranda Allah Teala buyurur ki, məsələn zina etməyin. Bunu burada oxuyur, gedir orada zina edir. Həmin ayə ona lənət oxuyur. Və yaxud da məsələn yetim malı yeməyin. Yetim malı yeməyin Allah Teala buyurur, deyir ki, yetimin malını öz malınıza qarışdırıb yeməyin. Bunu burada oxuyur, gedir orada yetimin malını yeyir. Bəli, o ayə ona lənət oxuyur. Yəni o mənada. Rubbə bu hədisdir. Bunu yadında saxla. Rubbə talil Qur'ani vəl Qur'anu yəl'ənhu. Nə çoxdur. Burada belə rubbəni əgər əsl mənasında götürsün, onda olacaq nə azdır. Nə çox oldu? Bu deyir ki, qahən çox mənasında işlənər. Bəzən. Onu cümlədən biləcəksən. Cümlənin qərinəsindən biləcəksən ki, bu azlıq mənasındadır, ya çoxluq mənasındadır. Rubbə talil Qur'ani vəl Qur'anu yəl'ənhu. Nə çoxdur Qur'an oxuyan ki, və Qur'an həmin o insanın özünə lənət oxuyur. Qur'an oxuyan ismi nəkirədir. Qur'an oxuyan, Qur'an oxuyan, nə çox Qur'an oxuyan. Aydın? Qur'an oxuyan ismi nəkirədir. Rubbə talil Qur'ani vəl Qur'anu yəl'ənhu. Nə çoxdur Qur'an oxuyan ki, Qur'an onların özünə, həmin o Qur'an oxuyanın özünə lənət oxuyar. Və vav-ı rubbə. Və vav-ı rubbə. Və qahəndə vav gələr rubbə mənasında. Sədr-i kəlamda bir dəyə görərsən ki, vav gəlib. Həmin o vav rubbə mənasında işlənir. Və sözü. Və sözü ətv bəyan deyildi. O vəv var, ətv bəyan var, nə bilim ətv var, nə bilim vav-ı rubbə var, vav-ı qəsəm var. Onları keçəcəksən. İşimiz onda yox. Bu deyir ki, vav-ı rubbə, yəni ki, bəzi hallarda ola bilər ki, rastuğa gəlsin ki, elə bir vav ki, o rubbənin yerində oturub. Rubbə mənası. İndi bu özü necə? Yox, bunu harada biləcək? Onu da cümlədən biləcək. Rubbənin ixtisası nə idi? Rubbə nəyə xüsuslanmışdı? İsmi şahı. Yox, ismi nəkirə. İsmi nəkriyə, bir də onun xüsusi sifəti nə idi? Sədri kəlam. Kəlamın əvvəlində gəlmə. Vav harada deyirsən gələ bilər. Söhbətimiz sədri kəlamda gələn vavdan gedir. Kəlamın başında gələn vavdan gedir. Bəzən ola bilər ki, kəlmənin əvvəlində bir dənə vav rastuğa gəlsin ki, həmin o vav rubbə mənasında işlənsin. Bəzi hallarda ola bilər. Onu da hardan bilərsən ki, bu vav rubbə mənası verib? O da cümlənin qərinəsindən. Cümlədən bilərsən ki, buradakı vav rubbə mənasında gəlir. Özdə bu çox ixtilaflı bir məsələdir, vavın rubbə mənasında gəlməsi. Alimlər bunun barəsində, nəhv alimləri bunun barəsində ixtilaf ediblər. Deyirlər ki, orada heç vav, indi misalını gətirəcəyik. Vav ümumiyyətlə burada rubbə mənasında deyil. Bəlkə də vavdan sonra bir dənə təqdirdə rubbə var. Ona görə o gəlir. Bəli, ona görə yəni o mənada işlənilir. Başa düşdün? Bəli. Bəlkə deyir ki, həmin vavdan sonra bir dənə rubbə var, ona görə o kəlamın mənası nə çoxdur və yaxud da nə azdır mənasında gəlir. Aydın? İndi bax, misalına bax. Və vav və vavu rubbə və rubbə mənasında işlənilən vav. Nəhvu qovlu şair, şairin qovlu kimi şeirdə zətdə gələ bilər belə bir şey. Yəni, əsl qanuni kitablarda, qanuni dərsliklərdə və yaxud da Quranda belə bir şey bizim rastımıza gəlməyib. Şeirdə, bax şeirin mənasına. Və bəldətin leysə ləhə ənisun illəl yəafiru və illəl isu. Və bəldətin, məhəlli şahid və bəldətin. Məhəlli şahidimiz və bəldətindir. İndi bəzi nəhv alimləri gəlirlər, deyirlər ki, burada vav rubbə mənasındadır. Bəzi alimlər deyirlər ki, xeyr, vav elə vavdır. Sadəcə vavdan sonra bir dənə təqdirdə rubbə var. Aydın? Ona harla bilirlər ki, az təqdirdə bir dənə rubbə var? Yəni deyirlər ki, vav gəlib, məsələn, elə bir qaydamız yoxdur ki, vav rubbə mənasında gəlsin. Başa düşdün? Əgər
bu o mənada rubbə mənasında işlənilirsə, yəni nə çoxdur və yaxud da nə azdır, təqdirdə deməli bir dənə rubbə var. Vav özü rubbə mənasında deyil. Məsələn, bax, tərcüməyə bax. Və bəldətin leysə laha ənisun. Nə azdır şəhərlər ki, nə çox şəhərlər və yaxud da nə çox şəhərlər ki, ya az mənasında işdir, ya çox mənasında işdir. Cümlədən bilərsən onu. Şeirin əvvəlindən və yaxud da axırında olan qərinələrdən bilərsən ki, orada yəni rubbə ya çox mənasında işlənilib, ya az mənasında işlənilib. Deyə bilərsən ki, nə çox şəhərlər vardır ki, bəldət, yəni şəhər. Nə çox şəhərlər var ki, leysə laha ənisun. Onlarda heç bir ünsiyyət qurmaq üçün insanlar yoxdur və yaxud da ünsiyyət yoxdur. Yəni həmin şəhərlərin içərisində ünsiyyət yoxdur. İlləl yəafir vəhşi inək balasına deyərlər. İlləl yəafiru və illəl isu. Məgər vəhşi inək balası və məgər ağ rəngdə dəvə ki, onun rəngi qırmızıya çalar. İs yəni odur. Yəni Burada bunun nə baş verdi? deyir ki, bax elə bir ki, mən sənə söhbət eləyirəm. Deyirəm ki, bilirsən nə qədər şəhərlər var ki, onlarda o şəhərlərdə ünsiyyət qurmağa bir insan tapa bilməzsən. Təşbih verirsən, həmin o şəhərdə yaşayan insanları təşbih verirsən vəhşi inək balalarına və dəvə balalarına. Belə deyək, təşbih verirsən. Deyirsən ki, sən o şəhərdə ancaq inək balası görə bilərsən. Təşbih verirsən. Yəni şikayətlənirsən də, belə deyək. Şair burada şikayətlənir. Nə çoxdur və yaxud da nə azdır. Nə azdır deyilməz də burada. Şikayət edirsən, nə çoxdur, çoxun deyəcək. Nə çoxdur şəhərlər ki, onlarda ünsiyyət qurmaq üçün adam tapa bilməzsən, insan tapa bilməzsən. Və bəldətin leysə laha ənisun. O şəhərlər üçün ünsiyyət quran yoxdur. Yəni o şəhərlərlə ünsiyyət quran yoxdur. İlləl yəafiru və illəl isu. O şəhərlə ünsiyyət quranlar kimlərdir? Yalnız vəhşi inək balaları, bir də ki, is, yəni o dəvə ki, rəngi ağdır, qırmızıya çalar. Yəni rəngi ağdır, qırmızıya çalar. Məgər o dəvələr ki, onların rəngi ağdır, qırmızıya çalar. Onlar ünsiyyət qurar. Yəni şəhərlə. Bu şeirin mənasını yazarsın. Burada məhəlli şahid və bəldətindir. Məhəlli şahid, yəni nə çoxdur və yaxud da nə azdır mənasında gələr. Bunu gəlib deyir ki, bu məsələdə böyük bir ixtilaf var. Vav, burada vavı rubbə kimi də götürülə bilər və yaxud da bəzi alimlər gəlirlər, deyirlər ki, xeyr, elə vav vavdır, vavdan sonra bir dənə rubbə təqdirdir. Ona görə belə nə çoxdur və yaxud da nə azdır gəlib işlənib. Hacı, onda bu ikisini də işlətmək olar da. Bəli, ikisini də işlətmək olar. İndi inşallah Muğni keçəndə onun dərin mənaları açıqlanacaq. Həmin bu vav rubbə barəsində söhbət açılır orada. Yəni gəlib çıxacaqsan həmin yerə inşallah. Bu rubbəni başa düşdün. Rubbə demək bizim üçün nə oldu? Təqlil mənasında oldu, azlıq mənasında oldu. Rubbə digər hərf-i cərrilərdən fərqi nədir? İsmi nəkirənin, nəkirə-i mevsufənin başına daxil olar. İsmi nəkirə, mevsufə, sifətlənmiş bir dənə nəkirə ismin əvvəlinə daxil olar. Və rubbə sədri kəlam olar. Həmişə. Cümlənin əvvəlinə gəlir. Deyirdin, çox oxuyaq, onu elə izah. Əs-sabi'u demək, 7-cisi hurufun təcurrul ismə fəqət, o hərflər ki, fəqət ismə cər verərlər, onlardan 7-cisi hansıdır? Əla, əladır. Və hiyə lil isti'la. Əla isti'la mənasındadır. Əla isti'la üçündür. İsti'la yəni üstünə düşmək, üstə düşmək, üstə qalxmaq, yüksəltmək yəni mənasıdır. İsti'la yəni qaldırmaq, yəni yuxarı qalxmaq mənası. İmma həqiqətən, indi bu isti'la mənası ya həqiqi mənadadır, necə ki o qabaqçılarda deyirdi ya, imma həqiqətən av məcazən. Ya həqiqi mənadadır, nəhvu zeydun ələs səthi. Zeyd səthin üstündədir, damın üstündədir. Bu həqiqidir. Həqiqi mənada. Yəni
Zeydin damın üstündə olması gözlə görülür, hisslə duyulur ki, Zeyd cismən, həqiqətən damın üstündədir. Həqiqətən. Həm gözlə görürsən, həm hisslə duyursan, həm də cismən. Sən onu görürsən ki, o damın üstündədir. Ona görə də əla burada istila mənasındadır, özü də həqiqətən. Məhəlli şahid ələs-səthi. Ələs-səthi car-ı məcrurdur, mütəlləqdir nəyə? Bir də nə? Mütəlləqdir nəyə? Əf'al umum ya əf'al-ı xüsusi məhsufa. Ki, səbətədir ya hasıl. Məsələn, Zeydun həsələ ələs-səth. Hasilun ələs-səth. Sabitun ələs-səth. Və yaxud da müstəqirrun ələs-səth. Zeyd müstəqirridir səthin üstündə, damın üstündə. Zeyd mübtədadır, ələs-səthi car-ı məcrur olmaqdan əlavə xəbərdir Zeyd üçün. Əv məcazən, ya da ki, məcaz mənasında gələr. Ya da ki, istila mənasında məcazən gələr. Ya da ki, istila mənasında məcazən gələr. Nəhvu əleyhi dəynun. Onun boynundadır borc. Borc adam boynuna çıxa bilər? Xeyr. Sadəcə sən onu ələ-zimmə. Elə bil ki, onun boynundadır borc. Yəni, əla orada məcazən gəlib. Məsələn, deyirsən, hə, gəlib çıxmısan, sənə hörmət eləmişəm. Gəlib çıxmısan boynuma. Boynuma çıxmısan deməkdən məqsəd o deyil ki, həqiqətən gəlib sənin boynunda oturub. Boynuma çıxmaqdan məqsəd, yəni məcazən boynuma çıxmısan. Əleyhi dəynun, yəni borc, dəyn borc deməkdir. Borc onun boynundadır. Yəni borcun haqqı onun boynundadır. Aydın? Bəli. Və qəd yəci'u və bəzən əla gələr bi mə'na fi. Fi mənasında. Və qahəndə və bəzən də gələr əla fi mənasında. Nəhvu İz vuqifu ələn-nar. Quran ayəsidir bu. Çün dayandılar onlar, vuqifu. Dayandılar onlar ələn-nar, yəni odun içərisində. Qoydular onları odun içərisində. Ya xəbərdar olundular odun içində. Yəni onlara xəbərdarlıq edildi odun içində. Bu da dadır. Əla burada məhəlli şahidimiz ələn-naridir. Ələn-narı elə bir finnar. Yəni odun içində, cəhənnəm odunun içində. Hə. Burada ələn-nar odun üstündə ola bilməz ki. Hə, finnar ola bilər də. Yəni zərfiyyət. Hululu şeyin li qeyrihi. Yəni bir şeyin bir şeyə hulul etməsi. Elə bir cəhənnəm əhli daxil olub odun içərisində. Fi mənasında, həqiqi fi mənasındadır. Zərfiyyət mənasının həqiqətindədir. Amma əla burada fi mənasında işlənib, əla burada özü fi mənasında işlənib. Aydın? Əy finnar, yəni finnar, özü də izah verir. Ələnnar, yəni finnar. Və tədxulu ələl muzhər vəl muzmər kəma mərrə. Və daxil olar zahirə və zahir ismə və zəmirə necə ki keçdi. Vəl muzmər harada keçdi? Zəmirə harada göstərdi? Deyir ki, daxil olar zahir ismə necə ki keçdi və ələl muzmər və zəmirə də daxil olar necə ki keçdi. Zəmirə harada göstərdi? Zəmirə daxil olmasının əlanı. Göstərmədi? Əleyhi dəynun. Əleyhi dəynun. Orada göstərdi. Əleyhi dəynun. Göstərdi ki, bəli, burada əla zəmirə daxil olub. Huya daxil olub da. Əleyhi dəynun. Deyir ki, daxil olar zahir ismə və zəmirə necə ki keçdi. Necə ki keçdi, axtar da harada keçib. Harada keçib? Birdən rastı əleyhi dəynun. O əleyhi dəynunda keçib də orada zahir, daxil eləyib onu zəmirə. Aydındır? Misal gətirməyib də, program göstərib ki, orada. Birbaşa göstərib, keçmişdə göstərib sənə. Deyir ki, necə ki keçdi. Qabaqda yəni keçdin onu. Əla hərfi cərrin zəmirə daxil olmasını keçdin. Gördün onu. Necə ki keçdi qabaqda. Qabaqdakı misallarda. O misalı axtar ki, harada keçib? Əleyhi. Əz-taminu ən. 8-incisi. Demək, hurufun təcurrul ismə fəqət o hərflər ki,
Cər verərlər ismə fəqət. Onlardan 8-incisi ən. Əndir. Və hiyə lil mücavizəti. Lil mücavizəti. Lil mücavizəti. Lil mücavizəti nədir? Cəməcür. Car məcrur. Lam nə mənasındadır? Lil mücavizəti mücavizə üçündür. Mücavizə üçündür. İxtisas. İxtisas. İxtisası mülküdür yoxsa ixtisası izafidir? Mülkü deyil, izafidir. Əhsən. Çünki Bəli. şey deyil. Mülk. Bəli, o başqasına aiddir. Başqasına Yalnız aiddir. lama aiddir. İxtisası izafidir. İzafidir. İxtisası izafidir. Ən və hiyə, bax görsən bunları axtar tap. Bunlar sənə lazımdır. Əsas bax bunlardır. Sən bunu buna görə oxuyursan. O şeyləri tapmaqdan ötəri oxuyursan. Sən hər sualıma cavab verəndə təsəvvür elə mənim ürəyim olur nə boyda. Əs-samin 8-incisi əndi, hərfi cərrilərdən 8-incisi əndi və hiyə lil mücavizəti və həmin ən mücavizə üçündür. Mücavizə yəni təcavüz etmək. Bir şeyi bir şeyin içindən çıxması. Yəni ona təcavüz deyərlər. Keçən dəfə dedim ha, keçmək, çıxmaq məsələn mənasında. İmma həqiqətən ya bu mücavizə ya həqiqi mənada mücavizədir. Misalına bax. Nəhvu rəməytu səhmə ənil qovs. Oxu atdım yaydan. Ox hardan çıxır? Yaydan. Yaydan çıxır da. Yəni oxun yaydan təcavüz etməsi, çıxması həqiqi mənada, yəni həqiqi mənada təcavüzdür. Yəni ox təcavüz elədi nədən? Yaydan. Yaydan təcavüz elədi. Yəni bu həqiqi mənadadır. Ən. Bu təcavüz ən yalnız təcavüz mənasında gəlir. Əy təcavəzə ənil qovs. Yəni ox təcavüz elədi ənil qovs, yaydan. Qovs yəni yay. Və imma məcazən ya da məcazi mənada gələr. Yəni təcavüz məcazi mənada gələr. Təcavüz eləmək məcazi mənada olar. Nəhvu bələğəni ən zeydin hədisun. Bələğəni ən zeydin hədisun. Yetişdi mənə. Bələğəni yəni yetişdi mənə, çatdı mənə. Ən zeydin, zeyddən söz. Yəni zeyddən çıxan söz, zeydin sözü görürsən sən. Söz görünür, söz görünmür axı. Zeyd görünür, söz görünmür. Sözü görə bilirsən, yəni zeyddən, söz zeyddən çıxmır ki həqiqi mənada. Zeyd sözü deyir. Başa düşdü? Zeyd sözü deyir. Amma biz onu nə cür deyirik? Deyirsən ki, zeyddən çıxan söz gəldi mənə çatdı. Başa düşdü? Hə, sözü görmürük. Hədə sözü görmürsən, bu məcazi mənadadır. Yəni, sözü görmürük, o heç, lap görə bilərsən sözü. Zeyddən çıxmağı, həqiqi mənada zeydin içindən söz çıxır. Yox, zeyd sadəcə sözü deyir. Həqiqi mənada zeydin içindən nəsə çıxartmırsan ki, söz sadəcə deyirsən ki, söz səndən çıxmasın ha. Məcazi mənada deyirsən də, sözü nədir ki, ondan çıxada? Yəni ki, sözü demə. Bu sözü sənə tapşırdım, onu demə. Çıxmağı orada məcazi mənada işlədirsən. Başa düşdün? Deyir, bəzən də ən təcavüz mənasında işlənlər məcazən. Aydın? Bələğəni, misal üçün, bələğəni ən zeydin hədisun. Yetişdi mənə zeyddən söz. Və mə'nahu və oradakı ənin mənası təcavəzə ənhu hədisun. Təcavüz elədi ondan söz. Ənhu, yəni ənhunun hası qayıdır zeydə. Və mə'nahu və həmin yerdə, həmin misalda ənin mənası, mənahunun huyu qayıdır ənə. Mə'nahu və həmin o ənin mənası təcavəzə ənhu, yəni təcavüz elədi ondan, yəni zeyddən, ənhudakı hu qayıdır zeydə. Hədisun, yəni söz. Və tədxulu
Ələl muzhər daxil olar zahir ismə kəma zükirə, necə ki zikr olundu, necə ki deyildi. Və ələl muzmər və zəmirə də daxil olar. Nəhvu və rəzu ənhu. Və rəzu ənhu. Razı oldular ondan. Ənhu. Məhəlli şahid ənhu. Razı oldular ondan. Məhəlli şahid nədir? Ənhudur. Ənhu carı məcrurdur. Ən burada daxil olub zəmirə. Aydındır? Ət-tasi'u. Bunu da oxuyaq inşallah. Oxuyaq da. Hə. Ət-tasi'u. 9-cusu, hərf-i cərrilərdən 9-cusu əl-kaf. Kafdır. 9-cu hərf-i cər kaf hərfidir. Və ləha mə'niyan. Və kaf üçün 2 dənə məna var. Kafın 2 dənə mənası var. Yəni kaf ki ismin başına gəldi, cər verəcək və 2 mənadan birində işlənilə bilər. Birincisi nədir? Əhəduhuma. Həmin o 2 mənadan birincisi lit təşbih. Oxşarlıq üçündür. Təşbih yəni oxşatmaq. Təşbih vermək, oxşatmaq. Oxşarlıq üçündür. Ya bu oxşarlıq fizzat olar, ya zatda oxşarlıq olar. Av bir sifat, ya da sifatda olar. Aydın? İndi, burada özü deyib də, fizzat, elə bildim bizzat deyib və biz sifat deyib. Deyəcəkdim, burada ba nə mənasında gəlib. Yəni, ba, əgər bizzat, biz sifat desəydi, onda deyəcəkdi ki, ba orada fi mənasında gəlib. Zərfiyyət mənasında. Deyir ki, indi bu kaf hansı ismin başına gəldisə, təşbih mənasında olar, yəni oxşarlıq mənasında olar, ya zatı oxşarlıq olar o oxşarlıq, ya da sifətə oxşarlıq olar. İndi misalından aydın olacaq nə demək istəyir. Nəhvu. Misal üçün, Zeydun kə əxihi. Zeyd qardaşı kimidir? Bu zatı oxşarlıqdır da. Zeyd qardaşı, Zeyd də insandır, qardaşı da insandır. Yəni, insan, əsas zat insanlıq. Yəni, Zeyd məsələn Ömər kimidir. Zeyd məsələn deyək ki, Bəkir kimidir. Zeyd məsələn deyək kim kimidir. Məsələn, insan nəzərdə tutulursa, Zeydin zatı nədir? İnsaniyyət. İnsaniyyət. Əgər onun fərdi ilə insanlıqla oxşarlıq tutulursa, yəni buna deyirlər təşbih biz zat. Aydındır? Zatda o təşbih vermək oxşarlıq. Burada məhəlli şahid kə əxihi. Məhəlli şahidimiz kə əxihi. Deyəcəksən ki, kəxihi carı məcrurdur. Kaf burada hərfi cərridir. Özdə təşbih biz zatdır. Aydın? Təşbih biz zat. İndi bəs təşbih biz sifat nədir? Zeydun kəl əsəd. Zeyd şir kimidir. Əsəd yəni şir. Zeyd şir kimidir. Oxşarlıq sifət verirsən. Yəni şir kimidir, yəni güclüdür. Əsədullah. Bəli, Əsədullah. Allahın şiri. Hə, təşbih bir sifətdir. Yəni, məsələn, deyirsən ki, Əliyyun kəl əsəd. Əli şir kimidir. Hə, məsələn, o həmin əsəd, yəni şir kimi olmaqlıq qüvvəyə təşbihdir, sifətdir, qüvvəyə təşbihdir. Həmin Əlinin üstünə. Aydındır. Elə bil ki, sən Zeydin gücündən xəbər verirsən və onu sifətləndirirsən, deyirsən ki, Zeydun kəl əsəd. Zeyd şir kimidir. Yəni, təşbih bir sifət eləyirsən. Aydındır. Bir var təşbih bir zat, yəni insanı insana oxşatmaq. Qardaşı kimi. Məsələn, deyirsən ki, filan inəyin balası elə eynən öz anasına oxşayır. Təşbih bir zatdır. İnəyi inəyə oxşadırsan. Aydın. İnsanı insana oxşadırsan. Və yaxud da məsələn, deyə ata oxşadırsan. Bu, məsələn, göy cismini göy cisminə. Təşbih bir zatdır bunlar. Amma, məsələn, bir də var ki, bir ismi sən başqa bir sifətlə sifətləndirirsən. Orada təşbih verirsən. Məsələn, deyirsən ki, Ömər kəs-sə'ləb. Kəs-sə'ləbi. Ömər tülkü kimidir. Ömər tülkü kimidir. Tülkü kimi insandır. Məsələn, sifətlə təşbih verdin. Aydın? Əs-sani. Kafın ikinci mənası zaidətun.
artıqdır. İndi ya təkid üçündür bu artıqlıq, keçmişdə keçdiyimiz kimi. Ya təkid üçündür, ya da ki, ümumiyyətlə artıq işlənilir də. Yəni, ləm yaxillul məna, əgər mənadan düşsə, kəlamdan düşsə, ləm yaxillul məna, mənada heç bir boşluq yaratmayacaq. Aydın? Əs-sani. Demək, kafın ikinci mənası artıqdır. Nəhvu ləysə kəmislihi şeyun. Onun mislində heç bir şey yoxdur. Elə kaf özün misil mənasındadır. Misil. Yəni, məsələn deyirik ya, Zeydun kə əxihi. Zeyd elə qardaşı kimidir, misli qardaşıdır. Hə, elə bil ki, mislin üstünə bir nədən misil gətirib. Kə mislihi. Kafda misildir. Elə bil ki, bax, misal biraz aydın olsun deyənə bir dəyə yazım, göstərirsən. Bax, məsələn deyirik ki, Zeydun məsələn belə deyək də kə əxihi. Aydın? Kə əxihi. Elə bir ki, burada kafın yerinə bir dənə qoy, misil sözü. Zeyd misli əxihi. Zeyd öz qardaşı kimidir. Düzdür? Bu bir misal. İndi deyirsən ki, ləysə kəmislihi. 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 Şeyun. Şeyun. Onun mislində heç bir şey yoxdur. Aydın? Kaf burada misil mənasında işlənmişdir. Burada da elə bir ki, bu kafın da yerinə bir dənə misil qoy. Elə bir deyirsən ki, ləysə mislihi şeyun. Təkid ziyadə. Yəni, onun kimi heç bir şey ola bilməz. Allaha təşbihdir. Onun kimi heç bir şey ola bilməz. Elə bir ki, bu kaf ya burada zaiddir, yəni artıqdır. Ya da ki, təkid mənasındadır. İndi nə cümlə biləcəyik? Nəyi? Artıq deyə zahir. Bunu cümlədən bilinir da. Misliyi sözün gətirib, üstünə də əlavə, bir dənə də kaf əlavə edib ki, o kaf özü də misil mənasındadır. Aydın? Aydın. Bu bilinir ki, orada ya təkiddir, ya da ya artıqdır da, yəni boş bir şeydir. Sadəcə ərəb belə işlədib bunu. Aydın? Hə. Deyir ki, və la tədxulu ələl muzmər. Kaf zəmirə daxil olmaz. Kaf zəmirə daxil olmaz. Bütün hərf-i cərrilər bugünkü günə qədər daxil olurdu. Kəhu deyə bilməzsən axı, kəhiyə deyə bilməzsən axı. Hə. Kəma demək, illa əla səbilil hikayə. Məgər hikayət yolu ilə. Məsələn, danışıqda işlənilə bilər. Danışıqda. Yazıda heç bir kitabda görə bilməzsən ki, məsələn, kəhuvə və yaxud da kəhiyə məsələn, deyilib. Danışıqda eşidə bilərsən ki, məsələn, kimsə əla səbilil hikayə, yəni danışıq yolu ilə, hikayət yolu ilə eşidirsən ki, kaf hərfi cər zəmirə daxil olub. Məsələn, deyirsən ki, birindən soruşsan ki, məsələn, biri sənə deyir ki, özünü belə apar, belə apar, belə apar. Sən deyirsən ki, kim kimi? Deyir ki, kəhuvə. Onun kimi. Aydın? Kəhuvə. Deyir, bu danışıqda işlənilər belə bir şey. Amma əl-əsəbil hikayə, yəni hikayət yolu ilə işlənilən bir şeydir. Amma yazıda yoxdur bu, qayda qanunda yoxdur belə bir şey. Ki, kaf zəmirə nə olsun? Daxil olsun. Əl-aşir, muz və munzu inşallah gələn dərs. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu.